Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, gündüz havanın arabir tutulacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüz 22-24 dərəcə, Bakıda gecə 17-19, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və şərq rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 24-29 dərəcə, dağlarda gecə 3-7, gündüz 11-16 dərəcə isti olacaq.